Bugün yenə qandan danışmaq istəyirəm. Mən bu mövzuda roliklərim çoxdur, kiçik həcmli roliklərim var. Mən həkim olmadığıma görə çalışıram xəstəlikləri də bizim dilə, sadə dilə çevirim ki, hamı başa düşsün. Adi dildə. Qanı necə təmizləmək olar? Və haqqda çoxlu roliklərim var və bu da növbəti biridir. Mən demişdim ki, bəzən insanlar tez-tez bayıra çıxmalıdır. Bu hər mənada bayıra çıxmalıdır. Həm həqiqətən hava almaq üçün, həm də böyük və kiçik bayıra çıxmaq lazımdır tez-tez. Bəzi insanlar var ki, deyir həftə ilə və yaxud günlərlə mən böyük bayıra çıxmıram. Bəzən də insanlar və buna bir növ vərdiş edirlər. İnsanlar bəzən özlərini işdə hər dəfə imkan olmur bayıra çıxmağa və ona görə çalışırlar, özlərini vərdiş elətdirirlər ki, bağırsaqda qida demək olar ki, qida artıqları qalır. Yəni insan bayıra çıxmadıqca o İstərsə bağırsaqda olan, istər sidik kisəsində olan maye və digər qalıqlar yavaş-yavaş bağırsaqdan, yəni qana sorulur. Qan isə bağırsağımız vasitəsilə qidalanır. Yəni qanın əmələ gəlməsinə əsas vasitə bağırsaqdır. Bağırsaqda uzun müddət qalanda həmin adxodlardan insan qurtulmayanda o yavaş-yavaş bağırsaqdan artıq qana sorulur və tər vasitəsilə və digər vasitələrlə çalışır o cür ifraz olunsun. Amma insanlar çalışmalıdır ki, mümkün qədər tez-tez bayıra çıxsınlar. Böyük bayıra, həm kiçik bayıra, həm də havaya çıxmaq lazımdır. Bəli, mən dediyim bəlkə kimlərin də xoşuna gəlməz, biraz etik görsənməsə də, amma demək istəyirəm ki, mən çox adamlarla söhbət eləmişəm, deyir mən həftə ilə bayıra çıx, böyük bayıra çıxmıram. Və yaxud insan deyir ki, mən sutkalarla məsələn də kiçik bayıra çıxa bilmirəm, ya çıxmıram, istəmirəm. Amma deyirəm gündəlik qidanın, suyun deyir hamısı yerindədir. İnsan təsəvvür bu qədər qidalanır və o qədər maye qəbul edir, su içir və digər içkiləri içdiyi halda bayıra çıxmır. Təsəvvür edirsə bu birazdan qana sorulur və insanın qanını çirkləndirir. Cürbəcür analizlər o tibbi dildə deyilsə də, amma aslında qalanda qanın çirklənməsidir bu. Mümkün qədər tez-tez bayıra çıxmaq lazımdır. Hər mənada, həm hava üçün, həm böyük bayıra çıxmaq lazımdır, həm kiçik bayıra. Ona da vərdiş eləmək lazımdır. Birazdan sonra vərdiş eləyəcəksiniz, yəqin ki, açılar. İnşallah, yəni bu barədə mən deyirəm ki, hamı başa düşsün. Mən sadə dildə dedim.